Salam müəllimlər, hər vaxtınız xeyir. Bugün biz riyaziyyatdan bir neçə sualın təhlilini aparacağıq. Deməli, 26 nömrəli sualda bizə şərtdə deyir ki, A sıfırdan böyük olarsa, bu ifadəni sadələşdirin. Müəllimlər, əvvəlcə burada nəyə qeyd eləmək istəyirəm? Məsələn, tutaq ki, kök altında 4-cü dərəcədən, məsələn, yazıram bura x minus 2, qüvvətində də 4. Yəni, burada x-in ala biləcək qiymətlər hansılardır? Burada müəllimlər ardıcıla fikir versək, əvvəlcə x minus 2-ni 4-cü dərəcədə qüvvəti yüksəldir. Daha sonra 4-cü dərəcədə kök alır. Yəni ona görə x minus 2 istər mənfi olsun, istər 0 olsun, istər müsbət olsun, 4-cü dərəcədən qüvvətə yüksəldəndə onsuz da o 0-dan böyük bərabər olacaq və kökün dərəcəsi 4 olduğuna görə, yəni bu ifadənin ümumiyyətlə mənası olacaq. Buna görə x-in ala biləcək qiymətlər burada bütün ədəd oxudur. Belə. Amma ola bilsin ki, ifadə bu şəkildə verilsin. Məsəl üçün, x minus 2 qüvvətində 4. Burada isə, müəllimə, əvvəl x minus 2-dən 4-cü dərəcədən kök alınır. Daha sonra 4-cü dərəcə qüvvəti yüksəldildiyinə görə, burada, yəni x mütləq şəkildə, x minus 2 böyük bərabər 0-dan olmalıdır. X böyük bərabər 2 olmalıdır. Yəni, x-in ala biləcək qiymətlər 2 müsbət sonsuzluq olmalıdır. Bu belə. Yəni, biz buradan istifadə edəcəyik. Bax, məsəl üçün, burada baxıram ki, burada A-nın yerinə hər şey yaza bilərəm. Onsuz da 4-cü dərəcədə olduğuna görə ya bu müsbət olacaq, ifadənin mənası olacaq. Amma bu ifadəyə baxın. Burada 4-3A mütləq 0-dan böyük bərabər olmalıdır. Əks halda ifadənin mənası olmaz. Buradan alırıq ki, A kiçik bərabər nədən? 4 bölünsün 3-dən. Düzdür mü? Digər tərəfdən 0-dan da böyükdür, öz şərtdə verib. Artıq A-nın ala biləcək qiyməti gördük. Gəlin bu ifadəni sadələşdirək. Deməli, birinci ifadədən, bax, buradan nə çıxacaq? Modulda A-2. Üstə gələ 2 vuraq. İkinci kökün dərəcəsi tək olduğuna görə modulsuz çıxacaq. A-4. Üstə gələk. Axırıncıda isə sonuncuda. Bu modulda olmayacaq. Çünki birinci ilə ikinci, axırıncının fərqi var axı. Sadəcə burada kvadrat bu kökü sanki aparır. Yəni, kök gedir. Qalır burada nə? 4-3A. Bu da bərabərdir. Yəni, onsuz da biz necə? Bu ifadə onsuz da 0-dan böyük bərabər olduğuna görə onu, yəni, modulda yazmağa ehtiyac da yoxdur. Belə baxanda. Və müəllimlər, A fikir versən, 3-də 4-dən kiçik olduğuna görə bu ifadə bizdə mənfi olacaq. Moduldan əksi çıxacaq. Üstə gəl 2A minus 8. Üstə gəl 4 minus 3A. Fikir versəniz, burada A-lar, yox, A-lar hamısı getmir. Mənfi 2A qalacaq. Bu da bərabər mənfi 2 çıx 2A. Deyəsən belə. Yəni, cavab olmalıdır burada C variantı. Belə, keçək növbəti suala. Deməli, növbəti sualımızda deyir ki, şəkildə A, B, C, D və E, F, H, A düzbucaqlı trapeziyalar kongruentdir. Bizdən BC paraleldir AH-a. Yəni burada baxın BC ilə bu AH birdən paralel. Yəni şəkil biraz yaxşı çəkilməyib. Və AHF 130 dərəcə. Bura 130. Bu düzbucaqlı trapeziyalar. Bizdən AYD-ni soruşur. AYD buranı soruşur. Yazıram alfa. Bu düzbucaqlı trapeziyalar kongruent olduğuna görə AD ilə AY kongruent. O zaman burada bizdə alfadır. Demək, üç bucaq bərabər yanılır. Digər tərəfdən, AHF 130-dursa burada 130-dur. O zaman bura 50-dir. Və bunlar paralel. BC ilə AH paralel olduğuna görə burada olacaq 50. Məlumə, fikir versən, bu tam 360 deyil. Bura nə qalacaq? 180, 230. Bura qalacaq 130 dərəcə. Baxın, bura 130 dərəcə olduğundan 2 alfa bərabərdir 50-yə. Alfa da bərabərdir 25 dərəcə. Cavab olacaq 25. Keçək növbəti suala. Demən növbəti sualda deyir ki, nöqtədən müstəviyə uzunluqları 1-in 2-yə nisbətində 2 mail çəkilib. Müstəvi üzərindəki proyeksiyaları 1 və 7 olarsa, nöqtədə müstəviyə məsafəni tap. Baxın məllə, deməli, hesab eləyək ki, bir dəqiqə. Bir dənə müstəvi. Tutaq bu bizdə hər hansı bir müstəvidir. Bu bir müstəvi. Və müstəvi üzərində olmayan bir nöqtədən, yəni burada bir A nöqtəsindən 2 dənə mail çəkirəm.
Biri bu tutar ki. Biri de bu. Bu da müstevlige olan mesafe. Bakın bu şekilde tecrübe olarak. Evet, böyle. Birinin uzunluğu x'ti, diğerinin uzunluğu 2x'ti. Sonra birinin proyeksiyası, yani uzunluğu hansı mail uzundursa onun müstevlige proyeksiyası daha büyük olacak da. Düz 7 demeli budur, 1 budur. Bu da bizde h'tır. Şimdi buradan da Pifagor teoremine esasen x kvadratı minus 1 bize h'ın kvadratını verir. 4x kvadratı minus 49, bu da bize h'ın kvadratı. Beraber birleştirsek 3x kvadratı beraber 48'e, x kvadratı beraber de 16. H beraber neye? Kök altında x kvadratı minus 1. Yani 15. Cevap olacak kök 15. Böyle. Geçirelim növbəti suala. Demek növbəti sualda bize AB'ni 15 verip, CD'ni 12 verip, AM'ler MB'nin hasilini 20 verip, çevrenin uzunluğunu soruşur. Yani bize çevrenin radiusu lazım ki uzunluğunu tapaq. Demek burada, mesela ben buranı A ile, buranı B ile işaretlesem, buranı C, buranı D. Şerte göre A üstte gel B, beraber de 15. Sonra C üstte gel D ise beraber neye? 12'ye. Aha, bu böyle. Bizde emelme. Bak fikir verseniz burada AB ile CD'nin hasili de beraberdir. Düz mü? Yani iki vektör kesişirse olan hasiller birbirine beraber olur da bu böyle. Diğer taraftan emelme. Bakın A kvadratı üstte gerek, B kvadratı üstte gerek, C kvadratı üstte gerek, D kvadratı beraber de 4R'in kvadratına. Bunu da bilirsin yani ki. Şimdi ne edelim? Her tarafını kuvveti yükseldirelim. A kvadratı üstte gerek B kvadratı üstte gerek 2AB beraber 225'e. Burada S kvadratı üstte gerek D kvadratı üstte gerek 2CD beraber 144'e. Bakın Melo burada AM ile MB'nin hasili, yani A ile B'nin hasili verip 20. AB hasili 20 oldu, yazıram yerine. Buradan A kvadratı üstte gerek B kvadratı beraberdir 40, 185. S kvadratı üstte gerek D kvadratı beraberdir 104. Taraf tarafa toplasak buradan 4R'in kvadratı beraber 289'a, 2R beraber de 17'ye. Çevrenin uzunluğu 2πr olduğuna göre cevap olacak 17π. Yani olmalıdır A varyantı. Geçirelim növbəti suala. De ben növbəti suala deyirik. Bir maşın A şəhərindən B şəhərinə x kilometre sürətlə, saatte x kilometre sürətlə 5 saatte getdi və B şəhərindən A şəhərinə saatda 2x minus 40 km sürətlə 3 saatə geri qayıtdı. Buna görə A ilə B arası məsafəni tap. Biz məsafəni tapmaq üçün nə etməliyik? Məsafəni tapmaq üçün sürəti zamana vurmalıyıq. Yəni AB məsafəsi nə olacaq? X bırak 5. Eyni ilə BA məsafəsi nə olacaq? 2x minus 40 bırak 3. Onsuz da AB məsafəsi ilə BA məsafəsi bərabər olduğuna görə buradan 6x minus 120 bərabər 5x-ə, x bərabər 120. Və bunu birincidə və ikincidə yerinə yazıb hesablayırsınız. Demə AB məsafəsi olacaq 600 kilometr. Yəni cavab C variantı. Keçək növbəti suala. Deməli növbəti sualda müəllimlə. Bax burada ABC-də kvadratdır. A nöqtəsi, yəni bu məsafə 7'dir. Koordinat 0,7 olduğuna göre. B de ki, burada 5'dir. C, OC məsafəsini soruşur. Aha. Buradan bir perpendikular çəkirəm aşağı. Və müəllimə fikir verseniz burada. Baxın, bu düzbucaqlı üç bucaqla bu düzbucaqlı üç bucaq bir-birinə kongruentdir. Səbəb. İndi səbəbini deyəcəm. Baxın, ikisinin də hipotenuzları eynidir mi? Yaxınlaşdırım bir dənə. Məsələn, mən bura bir alfa, bura bir beta desəm. Alfa bura 90 dərəcə olduğuna görə alfa plus beta 90 da, o zaman burada olacaq alfa. Eyni ilə burada olacaq beta. Yəni, artı burada fikir versən, bir üç bucağın bir tərəfi və ona bitsi iki bucağı. Digər bucağın bir tərəfi və ona bitsi iki bucağının kongruentdir. Bu üç bucağın kongruentdir artıq. Ona görə, məsələn, burada beta'nın qarşısında duran tərəfi 7-dirsə, baxın, burada da beta'nın qarşısında, bax, bu məsafə olmalıdır 7. Yəni, bu məsafə 7 olduğuna görə C-nin apsisi hara gəlib çıxacaq? 12-yə. 7 vat sağa. Digər tərəfdən, məsələn, alfanın qarşısında duran tərəf 5-də axı.
O zaman burada alfanın karşısında bu mesafe bize 5 olmalıdır. Artık burada bir belə bir düzbucaqlı üçbucaq alındı. Buradan görünür ki OC mesafesi beraber neye? Kök altında. Artık bu mesafe 12'dir axı. 12'nin kvadratı. Bu mesafede 5'dir. 5'in kvadratı. Cevap olacak 13. Yani Y variantı olmalıdır. Növbəti suala keçirəm. Növbəti sualda belə bir sistem tənlik verib. Yaxşı olar ki, müəllimə, bunu bir ters çevirək. Ters çevir ayrı-ayrı kəsirdə yazsam. 1 bölü Y çıxaq. 1 bölü X. Bərabər 4'e. Digərində eyni ilə. 1 bölü Z çıxaq. 1 bölü Y. Bərabər bu da 4'e. Və bunları alt alta toplasaq, müəllimə, bunlar islah gedir. Və qalır 1 bölünsün Z çıxaq. 1 bölünsün X bərabər 8'e. Ortaq məxrəcə gətirsək. 8. Bizdən fikir versək, bunun tərsinin 3 mislini soruşur. Buna göre xz bölünsün x minus z beraber 8'de 1'e her tarafını 3'e vursak olacak 8'de 3. Yani cevap olmalıdır C variantı. Belə. Keçək növbəti suala. Deməli növbəti suala deyir ki, şəkildə açılışı verilmiş düzgün dördbucaqlı piramidanın hündürlüyünü tapın. Gəlin əvvəlcə biz piramidanı çəkək bura. Deməli, hesab edək ki, bu bizdə bir düzgün dördbucaqlı piramidadır. Fikir versəniz, tərəfi 4 verir. Bura 4. Amma yan tili isə 6'dır. Hündürlüyü çəkirəm. Bu apofem. Baxın, burada bir düzbucaqlı üçbucaq yarandı. Bak, fikir verin, bu hündürlük. Tərəfin yarısı da apofemdir də. Bax, məsafələri qeyd eləyək. Baxın, bura bizdə olacaq 2. Bu bizdə h. Bəs bura nədir? Biz apofem nəyə bərabər? Bura 6. Ya bu til 6. Bura 2-dirsə, burada h indeksini yazaq. H1 yazaq elə. H1-imiz nəyə bərabər? Kök altında 36 çıxaq 4, 32. Yəni 4 kök altı 2-dir. Buradan h beraber kök altında yani bu h piramidin hündürlüğüydü. H1'in kvadratı minus 2'nin kvadratı. Yani 4 kök altında 2'nin kvadratı çıxaq 2'nin kvadratı. Bu da 28, o da 2 kök altında 7 olacaq. Yani cevap D variantı. Yani bu H1 yan üzünün hündürlüğüydü. Yani yan üzerinde böyle bir üçbucak alınır da bu fikir verin. Ya bak, böyle bir üçbucak alınır. Yani bu üçbucağın hündürlüğüydü. Hemen H1. Beraber yanlı bir tarafı 6 olan beraber yanlı üçbucaktı. Oturacağı da 4'tü. Hündürlüğü tapdıq. 4 köklü 2 kişi. Buradan da. Keçirəm növbəti suala. Növbəti sualda bize deyir ki, şəkildə oturacağının diametri AB, mərkəzi isə O nöqtəsində olan düz silindir verilmişdir. Yəni ümumilikdə belə götürsək, yəni yan doğranlar oturacağın hissəsinə perpendikulyar. Demək AD-ni verib 8. Bu da 8. AY-ni verib 6. BY-ni verib 6. Bizdən nəyi soruşur? Deməli BYD üçbucağının sahəsini soruşur. Müəllimə, bax burada fikir versəniz, bax AB diametri olduğuna görə bu A, Y, B'ye perpendikulyardır. Dikkat, bu da düz silindir deyir axı. Bu da buna perpendikulyardır. Burada artıq gəldi 3 perpendikulyar teoremi. Bak, fikir verin. Mayelin proyeksiyası. Mesela bak, her hansı bir müstəvidir. Gəlin bir dənə 3 perpendikulyar teoremi necədir? Tutaq ki, her hansı bir müstəvidir. Bu perpendikulyar. Bu mayel. Bu da mayelin proyeksiyası. Bu da her hansı bir düz xətt. Düzdür. Deməli belə deyirik ki, burada əgər mayelin proyeksiyası bu düz xəttdə, müstəvi üzərindəki düz xəttdə perpendikulyardırsa, mayelin özü de perpendikulyardır. Və bunun tersi. Yəni əgər mayel düz xətt üzərindəki, müstəvi üzərindəki düz xəttdə perpendikulyardırsa,
mailin müstəvi üzerindeki proyeksiyası həmin düz xətdə perpendikuler olur da elə bir şey. Burada həmin qaydada fikir versəniz, məsələn AY, DY mailinin proyeksiyasıdır və məsələn AYB müstəvisi üzerindeki BY düz xəttinə perpendikulyardır. Deməli DY maili də perpendikulyardır. Deməli bu da perpendikulyar. Artıq fikir versəniz, deməli üç bıçaq DY B bu düz bıçaqlıdır. Düz bıçaqlı üç bıçaqdır. Yəni buradan mən DY tapa bilərəmmi? 8 6 bura olacaq 10. Buranda onsa 6 verib buna göre sahə olacaq. Onu vururuq 6'ya bölürük 2'ye. Yəni bu da 30. Cavab D variantı. Keçək növbəti suala. Deməli növbəti sualda x, y, z ədədləri deyir ki, bu tənliyin kökləri olarsa bizdən bu ifadənin qiyməti tapın. Burada müəllimlər, iki ədlinin tam kvadratlarını yaratmaq lazımdır. Baxın, birinci 2x'in kvadratı. Bax, elə belə bax, 4x kvadratı. Çıx 4x, üstə gəl 1. Sonra 9y kvadratı. Üstə gəl 12y, üstə gələk 4. Daha sonra 25z'in kvadratı minus 20z, üstə gəl 4. Bərabərdir mi 0'a? Artıq ki 9. Aha. Birinci 2x minus 1'in kvadratıdır. 3y plus 2'nin kvadratıdır. 5z minus 2'nin kvadratı. Bərabər 0'a. Buradan görünür ki, x 2'də 1'dir. Y mənfi 3'də 2'dir. Z isə 5'də 2'dir. Yerinə yazsam, bərabərdir. 1 üstə gələk. Mənfi 2. Üstə gələk. 2. Cavab deyəsən 1 olur. Yəni C variantı.